Azizlerim, indi makyaj eləməyə çalışırdım yüngülcə. Ən gözəl paletlərdən biri budur. Kətrisin paletləri. Məndə məsəl üçün bu bir dənə də rəngi var. Amma ən çox əlimə gedəni, əlim yatanı. Baxın, bu paletdir. Qiymətini Rozmanın özündən soruşarsız, xatırlamıram yadımda deyil. Onu biləm Rozmandan almışam. Yəni Rozmandan alacaqsınız, sifarişimi verəcəksiniz. Hardan alacaqsınız bilmirəm. 10 manatdır, 15 manatdır yadımda deyil. Bəlkə vlogların, əvvəllər storylərdə bəlkə göstərmişəm, ya vloglarda var. Baxa bilərsiniz kanalımda. Baxın, çox gözəl gündəlik tonlardır. İstifadə edə bilərsiniz və çox belə məqsədə uyğun bir, yəni ki, çox yaxşıdır da, necə deyim, gündəlik istifadə üçün. Hətta bacaram, gecə makyaj da edə bilər. Gözəl bir paletdir, gedin, alın. Hello, nasılsınız əzizlərim? Gedirəm. Yenə həkimə demişdi saat 5-də gəl, sonra Şəfa xanım yazdı ki, Rəmi xanım, biz də mənə deyil gecəli Rəhna xanım, mən də Şəfa xanım çox istəmədi mənim gecəlimdir. Deyir, 4-ün yarısı gələ bilərsən, dedim, çalışaram, çünki mama getmişdi, gəldiyində qaça-qaça gedək, qaça-qaça da bilmirəm. Yəni, tez-tez gedək, çataq, inşallah 4-ün yarısı gedib çataram ora. Kitabımızı qoyuruq sumkamıza, yolda otursaq eləsə, 77 gedəndə oturacaq, pərdən iş belə durur. Yolda otursam 77-də çox güman ki, gedəndə oturacam. Oxuyum, gözləməli olsam da orada oxuyum. Salam, necəsiz əzizlərim? Zıbbos, xeyr. Gedirəm yenə həkimə. Dünən işinə çəkə bilmədim, əsəb vaxtım idi, gecə etdim. Heç bir mərəm nə çəkim, yəni mənim günüm elə də zəngin deyil. Gündəlik getdim, gəldim, evdə yüngül işlər belə oyandı, yəni nə bilim. Çox vaxt ayağımı görə qoymurlar tərbənim. Heçəmiz əlimdən gedəlmirik, yəni belə. Lukum da bugün bu cür. Koja, bu, bir də ki, bu. Yəkin ki, yaxşı görünərim. Və yeni bir rüteriyalarım. Hal-hazırda Rebus kitabı və elmlərdə yerləşən Rebusdan aldığım Buxar və Pastofay qaq jənşinə, Dumi qaq muşinə. Bu, bana pirat variantıdır. 7 manat 50 qəpi almışdım. Bugün də bunu aldım. Psixologiya Lıcı Pul Ekman. Çox qəşən yurda belə qəşən kitablar var idi. Həm ədəbi, həm belə, həm psixoloji. 12 manat idi. 10 manat 80 qəpiyə düşdü. Hə, bilmirdim. Akasiya 10% nə qədərsə indirim var. Burada yalan danışanın hərəkətindən, baxışından, gözündən, hamısından psixologiyasıdır. Bunu qutaraq, bu rahat kitabdır. Əslində burada o yazılanları bilirdim, amma yenə də. Sonra da yəqin buna keçərik. Yəqin ki, bilmirəm, indi baxacaq. Muduma türklər demiş. Hello, necə sözlərim? Gedirəm bir iş var onu da alınca, ondan da sonra gedirəm həkimə. O iş alınsa deyəcəm, hara getmişəm. Ondan sonra gedirəm həkimə, həkimdə bugün mənim ağır o proseduram var, iynəm var. Plazmamı trombositlərlə zənginləşdirirlər və özümə vururlar. 3 dəfədir keçən 4-cü gün qəşən təsir göstərmişdi. İnşallah Allahın izni ilə bu dəfə də qəşən təsir göstərər. Bu köynəyim Mangodan da Aksana üçün də almışdım özüm üçün də. Bu Divadan da, bunu ola bilmirəm, artıq almışdım. Bu ilə bunu ilk dəfədir giyinirəm. Sırğalarım da ki, Bay Mərtəm də nədir, Nizam metrosunun, Nizam molda bir yer var, oradan almışdım. Onu da ilk dəfə taxıram, baxmayaq, illər öncə almışam. Mən almanlar qədər punktual insanam da. Amma bugün beynim elə error verib, bəlkə də ayağım ağrıyıb, bilmirəm, göz deyib yəqindir. Yox, biz də o vaxtinə nisbətən irəliyəşi var, düzdə həkimi deyir, Şəhva xanım dediyindən 60% deyirəm, yox, 20%, 30%. Gecə elə ağrımışam, beynim error verib, dönə həkimə demişəm ki, 15-10-da danışmışam. Mənə fikrimdə 15-50 qalıbdır. Beynim error verib, olur məndə. Yəni, mən punktual insanım, nadirə oldu, belə oldu. Pis oldum həkim yanda, hələ icraya getməliymiş, mən icrada nədə olacaq. Həkimin də işlərin pisidir. Olur, hərdən olur. Əslində, mən elə deyiləm, punktual insanım, tanıyanlar bilir. Amma nə olur mənə? Bir Allah bilir. Yəqin ağrıdan error verib, axsiyaxsiyə qalınmış. Yenə iki oyam, axşam başı tutmuşdur, tutam. Saçlarımın çolqası da ki, yıldım, saçım gərək etiydim. Bir də yaxşı qalmırdı, ona görə. Makyajımı, göz makyajımı yıllardakı bəyəndim. Dodağımda 400 tiko pomadalarım içində görmüşüm. Dodağımda da tez yaxmaya karanlık çəkmişim. Daha bilmirəm. Qəbul eləyəcək ya yox, gedim icraya, icra dişlərimi həll eləyim. Köynə niyə qalır belə?
Ya bu şeye göre kalır ki. Hadi atlık ha. Dedim icrada işlerimi halledeyim. Dedim belki. Daha burada. Bilmem. Bilmem. Hiç ne bilmem. Vallahi hiç ne bilmem. Geldi çıktı yasamal icra. Yasamal icra hakimiyetine gidip işlerimizi halledeyim. Sonra geleyim. Köhnə məhəlləmizə çıxdı. Baxın, icra hakimiyyətinin qarşısındadır. Ay, gözünüzün qarşısındadır. Düzəldəndə onları. Demək onlar dəyişməyib. Orada bir dənə Novostroyka tikili bu bildiyim qədər yox idi. Və mənim məhəlləm buradır. Mən burada böyümüşəm. 3-4 yaşımdan. Tən neçə yaşmacan deyim. 27 yaşmacan deyim. 25 idi. Ömrüm 4-də 1 əsr buralarda yaşamış. Buralar heç dəyişməyib. Bura bizdə Sovetin maşın keçsin nümunəvi həyəti idi. Həyətlə gedirdi. Burada qorka var idi. Ruska qorka deyirlər ya ondan. Daha gecikmişəm. Bilmirəm heç həkim qəbul eləyəcək ya eləməyəcək. O baxın o doymuk tər var ya orada o var idi. Bu burada yadımda deyil. Skamikalar var idi amma gül çiçək yeri yadımda deyil. Vardı ya yoxdur o deyilsən yoxdur. Amma doymuk tər var idi. Skamikalar var idi. Buradakı skamikalar var idi. Bu besedka yadımda deyil. Məncə besedka yox idi. Bu skamikalar var idi. Baxın, o su anbarı kimi bir şey idi. Onun üstünə tez-tez deməli, Azərbaycanın dövlət ansamblı gəlirdi. O vaxt Azərbaycan dövlət ansamblı idi. Da, rəqs olurdu, mahnı olurdu, mühənnilər gəlirdi. Bura skamikalar düzürdü. Kimlərsə skamikada otururdu. O vaxt kim icra hakimi deyəti deyək. İcra da getmirdi. Kompartiya gedirdi. Həh. Qəşəng, bu tut ağacı da, burada da tut ağacı vardı. Bu tut ağacıdır, burada qara tutu idi. Bu ağ tutu idi. Bizim, baxın, o ağ maşın durub, o binada olurdu. Bura həyat elə necə var, elə qalıbdır. Görürsən, kimlər qalıb burada? Deyirsən, 5-ci mərtəbədəkilər qalıb. Biz rəqin arxasında olurduq. Bir də uşaq bağçası idi, ne bilmirəm nədir, biyək yazıblar, bibək yazıblar, nə yazıblar. Biz burada baxın, baxın bu ağacların dalında ikinci mərtəbə, bu yox, bu bir otaqlıdır, bu yanda ikinci mərtəbədə olurdu. Buranı qapadıblar, buradan yol var idi əvvəllər, Jeklə buranın arasında qapadıblar. Burada bağça idi, özdə belə şey, məhəccərlidən, necə deyim, rişot qalıydı. O cilçitoşka bilirsiniz nə vaxtdan qalıbdı, ora o şiçitə idi, yataxana idi. Tikinti idarəsi nə idi? Sonra bütün bu Qarabağ filan söhbətindən sonra buranı dəyişiblər. Nəsə eləyiblər. International Education kompleksi ilə uşaq bağçası idi. Hə, sonra burada Qarabağdan gələn köçkünlər məskunlaşdı. Bu avtoyumalar filan yox idi. Zibillik olmalı idi yanılmamısı burada. Dijek idi. 24. İdi deyəndə elə indi dijek. Bu bizim köhnə məhəlləmiz. Bəzi şeylər sonradan tikilibdir. Ha, orada education kompleksdir. Baku education kompleks, Bakı tədris kompleksi. Amma baxça idi uşaq baxçası. Nömrəsi yadımda deyil. Axı uşaq baxçası idi belə. Ayağım da ağrıyır. Elə bizə yoxdur həmişə görəm. Bilmirəm niyə görəsə. İllərdir biz buradan köçmüşük də. 4-5 il oradan 8. İl neçə idi biz buradan köçmüşük Səlmin? Bəlkə 3 yaşı falan olardı, sənin 25 oldu. 22 ildir biz buradan köçmüşük. Amma həmişə yoxma nə üçünsə bura gəlir, doğma məhəllə. Bundan sonra tikildilər Novostroykalar. Orada mən boşluq idi, ya xruşovka idi. O yandakı xruşov, hələ xruşovkanın biri qalıb, bəzilərini çəkiblər. Novostroyka tikiblər, yəqin bu xruşovkalar gələcək. O Novostroyka var ha orada. Onun yerində xruşovka idi əvvəllər. Bura yadımda deyil, deyəsən boşluq idi. Ha, bu köhnə binadır, bu köhnə binadır. Buralar belə qalıbdır. Bir dəfə göstərmişdim vlogların birində köhnə məhəlləmizi. Yenə göstərdim. Görürsən ki, mənə qəbul edəcəkmə? Yəni, doğmadır ya.
Shining Bright. Bu lüks vizaj olmalıdır da deyəsin. Hə, yox, Belor dizaynı. Mən həmişə onları səsləyirəm. Belarusiyan Belor dizaynıdır. Shine Bright. Ton 8. Yaxşıymış. Belə baxırsınız roza o da, amma əldə də baxmışam. Rəngsizdir. Elə bilirsiniz, glitter kimi qalır. Amma qırıl qırıl yağır. Mən 6 manatadır. Neçəyə də Olivia'da. Hello, dünən donmuşdum. Ona görə bugün belə giyindim. Qəşəm dənə mənim brand, qəşəm plaşım var. Hara qoymuşam, inansız bilmirəm. Kuzənim hədə eləmişdi ad günündə. İstəyəm onu giyinim. Amma tapmadım. Bunu Fula Moda'dan almışam. Mənə mübarik. Yardımı nə düşür, onu da giyindirəm valla. Gedək dosta gedirən sənətlərim var. Tam qutarım işlərimi. Deyəcəm söhbət nədən gedir. Dünən işlərimi tam qutarmadım. Sonra gedirəm müalicəyə. Fizioterapiyadan sabah bir günüm qalıb. Bir də gələn 4-cü günüm qalıb. Bir də gələn 6-cı gün botoksun korreksiya olub olmaması söhbəti. Mən sonunda bu turbaları qaldırdılar. İnşallah bu maşınlar da o boyda turbanı görərlər. Yəqin ki, rəngləyəcəklər. Dedilər, rəngləyəcək. Hələ əvvəldən bu boyda eləyəydilər də. Salam qızım, necəsən can? Sağ ol can. Hə, bax belə. Yəqin daha o maşınlar gözü kör olası, parkovka etməyi bilməyən maşınlar axırı o boyda turbanı görərlər də. Turbanı da deşib patlatmazlar. Bunu belə elədilər, oradakıları yamaq elədilər. Dedilər, bugün gəlib rəngləyəcək. Vallahi, ben ən qədər güzəşdə getdim də bu şeyə, icraya dedilər. Fəsab, məddi vasayətimiz yox, səki çəkməyə dedim, okey. Dedilər, maddi vəsaitiniz yox, Allahım, bura asfalt tərini çəkmək, dedim, okey. Turbaya vəsaitiniz yox, okey. Salah, aşağıdan belə eləmişlər, indi yamaq eləyiblər. İndi göy bu günləri gəlib rəngləyəcəklər. Gəlsin eləsən, bax, pis deyil, cəmaat keçidizdir. Belə keçənlər də var. Məsəl üçün, moşurunu oynayan valib məlim. Amma yenə kim canlı qədrini bilmir, özü bilər. Maşını altına atır, özünü özü bilər valla. Hə, indi bunları gör, rəngləyəcəklər bu günləri. Görək. Məli, Cəhid bağının qarşısındakı yer altı keçdi. Qadın gülərsə, şu işsiz mühitimiz güləcək. Qadın gülərsə, şu işsiz mühitimiz güləcək. Sürüklənən bəşəriyyət qadınla yüksələcək. Hüseyin Carib gəlsin. Qadın düşmənləri olanlara. Din pərdəsi altında qadına aşağılayıcı, alçaldıcı baxış edənə, halbuki dində belə qadının rolu böyükdür. Yəni, gəlsin o qadını cəmiyyətin ikinci dərəcəli şəxsi sayan cahillər. O cahillər çox əfsus ki, cahillər arasında çoxlu-çoxlu savadlı insanlar da var. Yəni, dinimizdə də qadının rolu gözəldir. Hüseyin Cavid də deyib, bizim Respublikaya qaldıqda qadın bizdə premier, vice-prezidentdir, qadın bizdə ombudsmanın böyüküdür, qadın bizdə Milli Məclisin sədridir, qadın bizdə hər şey. Həddən əvvəl Peyğəmbər deyib ki, cənnət anaların ayağı altıdır. Ana da kimdir? Qadın. Biləsiniz. Hələ mən bu elmlərdəki Rebus kitab övünə propiskam var. Bilirsiniz ki, Думай, как мужчина поступай, как женщина kitabını almışdım. Onu artıq bitirdim. Sonra bunu almışdım, Psixologiya lıcı. Əslində, mən tez-tez oxuyuram kitabları da, bu ki, kərim icazə verəndə. Hə, və 10% endirim var indi istədiyiniz kitablara. İndi bugün aldım I Am That Girl. Girl, как перестать играть чужие роли и стать собой. Bu, yəni ki, burada siz mimikalarından, hərəkətlərindən kimin sizin aldatmağını anlaya biləcəksiniz. Bu, özünüz olmağı öyrədəcək. Bu, NLP-də, Neurolinguistik Proqramlaşma Şuuru altına yerləşdirmək. Bu da mənim sevimli Elxan Eladlım. Ələ keçməz ya, qordasın, mən bunu oxumamışdım. Hə, indi gərək oxuyum. Mənim bu neçə gündə Rebusdan aldığım kitablar bu qədər. Bir də dediyim kimi, Думай, как мужчина, поступай, как женщина. Görün, burada kim var? Burada bir oğlan var. Maması üçün darıxan oğlan. Deyirəm ki, ay səli, Allah sənin sözü tez işdi. Deyinə, ay Allah, mamamın ayağını sağal. Mamam məylə gəzə bilsin çoxlu-çoxlu da. Biz gedək gəzməklərə. Mamada darıxı boyuna gəzməkdən ötür. Mamama çili sağalım. Ay,
sağaldım ama. Həyat enerjimdir. Sizlərin birazdan axıncı fizioterapiyama geçen bir de gələn 4-cü iynəm olacaq. Gələn 6-cı iynə baxacaq botoksa korreksiya lazım deyil. Artıq botoks yavaş yavaş işlemeye başlayıb. Veriliyende daha çok kırışırdı. İndi artık kulağımı böyle iflic olmuş kaysırdı. Yani botoks botoksulinde buranın iflic alın əzərlər salır. Böyle lor edilirsi. Artık böyle elədikdə və belə elədikdə botoksun işlədiyini görürük. Bugün düz bir həftəsində akşam üstü olub bir həftə tamam olacaq. Hərisi 5-ci günündən başladı təsir eləməyə. Gələn həftə bugünü, 6-cı günü inşallah gedəcəm. Şəlaxamın yanına. Baxaq görə korreksiya lazım deyil. Yox, siz də tək fizioterapevtik proseduralara deyil, bütün kosmetik proseduralara da gedə bilərsiniz Şəlaxamın yanına. Gedəcəm tez bir zamanda Allah'ın köməyinlə buralarıma dolğu istəyirəm. Burada Şəlaxam deyir ki, bu papilomaları götürüb bu virusu da, insan virusu, yəni hər çox insanlarda var. Onu öldürdükdən sonra burada botoks istəyirdim. Şəlaxam dedi, yox, başqa qəşəng bir prosedur eləyəcəm. 3 ya 5 prosedurdan ibarətdir. Samon balığının DNK-sı vurulur, ya nəsə vurulur. Bu, bura, sinə hissəyə, məndə də bir saç ağlığı 23-24 yaşından genetikdir. Bir də ki, qırışlara genetik necə deyim, meyilliyim var. Hə, o amma yəni tam bir dəfəli açmır da, yavaş-yavaş cavanlaşdırır. Ayağıma vurulan iynəsə deməli onu üzə də vurdurmaq olur. Üz nahiyəsinə, boyun nahiyəsinə o da cavanlaşdırır. Qanı alırlar, nəsə qatırlar. Qanı alıb sentrifuqada qarışdırıb nəsə qatırlar, yenidən vururlar. Yerlərə də vurmaq olar, oynaqlara da vurmaq olar, üzü boynu, sinəni cavanlaşdırmaq üçün də vurmaq olar. Yəni bütün fizioterapevtik, kosmetik, plastik prosedurlar üçün rahatlıqla Şəhlə xanıma müraciət edə bilərsiniz. Şəhlə xanım həmişə özünə eriştirən, yəni inkişaf etdirən, həmişə mariflənən, yeniliklərə novatorluğa doğru gedən bir xanımdır. Sertifikatları hər dəfə təhsilini mükəmməlləşdirən, təkmilləşdirən bir xanımdır. Həm də ki, tibbi təhsili var. Hərbi qurumlarda da həkim işləyib. Yəni, rahatlıqla gedə bilərsiniz. Hello! Deməli, dünənləri Rebus Bookhouse-dan, Rebus kitab evinə Xomelaxın kitabını əldə etmişdim. Hələ keçməz İyaguar. Akşamüstü başladım, bugün qurtardım, hələ ortada işlərim də var idi. Ümumiyyətlə, mən Elxan Əlatlının kitablarını su kimi içirəm. Yəni, tez həzm rahatdan keçir. Bütün şey bilmirəm, Elxan müəllim niyə? Yəqin lisenziya vermir, müəllif hüquqları olmalıdır, əlbəttə ki. Elxan müəllim icazə versəydi, valla. Ya bizim kinematografçılar Elxan müəllimə müraciət etmirlər, ya Elxan müəllim icazə vermir, orasını bilmirəm. Amma Elxan müəllimin əsərlərindən çox gözəl. Dedektiv seriallar, çox da böyük olmayan, belə deyil, 10-15 seriallıq dedektiv seriallar və yaxud 2 seriallı yekə belə filmlər olur, kinoteatr filmləri, baxı, elə, yəni bir 3 saatlıq, 4 saatlıq film çəkmək olar. Yəqin gələcəkdə olar. Çox istərdim, çünki çox maraqlı və sadə dildə yazılmış. Hadisələrə gəldikdə isə həmişə dediyim sözə çatdım. Pisliyi uzaq tanımadığın adamdan deyil, çox vaxt. Əksər hallarda yaxın bildiyin adamlardan gözlə xəyanəti də, pislikləri də. Bir daha da qeyd oldu və hər dəfə də çox qəşəngdir. Çox qəşəng bir sonluqdur. Burada yeni bir personaj idi. Ahilles. Ayxan Asayev. Yəni Ahilles personajı barədə mən oxumamışdım. Qambay var idi dedektiv, sonra mən xoşum gəldim, Ələmdar var idi, yapardı da deyəsən ləqəbi, indi də Ahilles. Geçən kitabda oxumağa deyir. Vəfalı quşum. Çörək də verirsən gəlir, vermirsən də gəlir. İnsandan vəfalıdır bu qara quş. Qaran quş deyil, qara rəngdə olduğu üçün bu göyərçində mən qara quş deyirəm. Hello. Bunu kim bugünə qoyubdu? Bir Allah bilir. Bu da burada qalıbdı. Niyə? Bilinmir. Gedirik həkimə. Bugün fizioterapiyamızın axırıncısıdır. Sonra fizioterapiyadan dediyim kimi 4-cü gün bir dənə iynəm qalıbdı. Doktor deyib ki, yavaş-yavaş əriyəcək. O, düzdür, gedən vaxtından daha yaxşıyam. Əriyəcək, qanasorluq gedəcək Allahın köməkliyinə. Bir də gələn 4-cü gün iynəm, o, bura 6-cı gündə dediyim kimi botoksun korreksiyası olub olmamasına gedəcəm. İndi gedirəm axırıncı fizioterapevtik proseduruma.
mən daha şöbə müdürü ilə çıxdım şeyin. İcra hakimiyyətinin. Dedi ki, bunları rəngləyib, abadlaşdırıb bir estetik görünüş verəcəklər. Yəqin də bunları görəndən sonra maşınlar bunların üstünə çıxmazlar da. Bu boyda dəmiri də görməsələr, daha maşınlara sözüm yoxdur. Yəqin görərlər bu boyda dəmirlər. Çıxdım. Bugün də düşür gözümü, özümü görmürəm. Bunu nə qalın giymiş. Çıxdım və gedirik. Evə yəqin ki. Paça bəlkə Agata Mitis'də getdim axsaqız. Bilmirəm, dəqiq gedəcəm, oraya getməyəcəm. İndi sizə mən rebusu göstərəcəm, hardan kitabları almışam. Sizə rebusu göstərəcəm, hardan. Baxın, bu elmlərin metrosudur, çıxışıdır. Görsünüz orada. Rebus yazılı. Üstə bu dəftər kitab ləvazimatıdır. Amma padvala, yəni zirzəmi hissəsini aşağı, yəni birinci mərtəbəyən aşağıda düşürsünüz, kitablar yazdırırsınız. Azərbaycanca, Rusça, İngilizcə, sonra dərsliklər falan var və hal-hazırda 10% endirim var Rebus. Getdim Agata Mitis'dən, qəşəng-qəşəng nə aldım? Duxi aldım, bolluq duxisi. Sonra bolluq bərəkət getirən belə qolbaq aldım. Bir də qızılı dolur aldım. Sadəcə mənim kaşlıqım qatlanan kaşlıqdır, amma belə bütün kaşlıq olmalıdır ki, qoyulsun. Allahın köməyinə niyyət elədim. Bolluğa, daim gələn bolluğa, bərəkətə, rahatlıqla, sağlıqla gələn bolluğa, bərəkətə, zənginliyə, çoxlu pullara niyyət elədim. Oldu, oldu, oldu. Pullarım gəlir Allahın köməyinə. Bu da ki, Hind festivalından almışdım. Bir də ki, emeralddır. Bu da kvart olmam. Roza kvart olmam olmalıdır, amma emeralddə inanmıram. Emeralddə başqa nəsə bir daş olar. Gəldim, gəldim, öt tapmadım, medicinskaya zolc, yəni ki, tibbi öt tapmadım. Onu mən almalıyam, balaca belə spirt kimi şeydir. Onu mən primoçka, vannaya, parnaya, vannada, yəni belə buxar vannasında suda belə qızdırmalıyam. Sonra ayağıma belə primoçka kompres eləməliyəm ki, sağalsın. 24 saat saxla bilərəm, gecə də saxlaya bilərəm. Gəldim qayyumluğa, qalanca qayyumluğa aldım. O günləri getdim, icradan qayyumluğa aldım. Əvvəlki vloglarda qayyumluğa verdiyim haqqında filan yəni ki, paylaşmışdım. Məhkəmədəkini yadınıza gəlsə aparıb icraya vermişdim. İcra bir ayın tamamında mənə 2 dənə kağız verdi. Dedi, apar dosta ver. Dosta apardım. Dost qeydiyyatdan keçirdi ki, kağız da mənə göndərdi, verdi. Dedi ki, deməli, qəyyumluğun oğlumun üstündə olan, yəni ki, Nidiyə spasobun əmək qabiliyyətinin olmamasını hesab elədi məhkəmə və onun əsasında mən onun qəyyumu oldum. Üstünlüyüm nədir? Yəni, qəyyumluğa aldığım andan etibarən mənə əmək stajı yazılır. Yəni, məni sosial müdafiə o vaxtı çaşdırmışdı. Mən elə bilir, ona görə də mən 18 yaşında götürə bilərdim. Sadəcə 7 il mən itirdim, nəysə. Və bir də, məsəl üçün, 5 il tez çıxa bilərəm, bilmirəm də, gündə bir dənə yaş eləyib. Ta ki, qadınlar 62-dən çıxa bilərsə pensiyasına, əmək təqaüdünə, mən 57-dən çıxa bilərəm. Bir də onun yerinə, məsəl üçün, harasa gedəndə onun yerinə imza ata bilərəm. Məsəl üçün, hər hansı bir xidmətdən istifadə etdikdə, sənədləşmə işi olduqda, yəni qəyyumum kimi. Qəyyumluğu da aldım, belə qalan proseslər necə gedib, nədir, nə deyil, hamısını obru vloglarda danışmışam. Vlogları bir-bir izlərsiniz, həm ziyarət, həm ticarət, həm siz xəbərdar olarsınız, həm də mənim vloglarıma baxış sayı çox olar. Sizləri də sevirəm. Analitikaya baxıram. Analitikada görürəm ki, məni izləyənlərin içində mənim izləməmdə olmayan insanlar var. Məni sevərək izləyirsiniz. Əgər zəhmət olmasa, izləmə butonunu subscribe, follow, takib butonunu basın, takib edin, virtual aləmə qoşulun. Əgər həqiqətən məni sevirsinizsə və bütün videolarıma tam baxış keçirdi, məni motivləşdirici komment verəsin. Yox, sevməyərək də nifrət dolu məni izləyirsinizsə, özünüzə əziyyət etməyin, izləməyin məni. Heç izləməyin, lap bloka atın, geçsin. Sizlər də sevdiyimi unutmursunuz. İzləmənizi məni motivləşdirmiş. Hə, izləməyə də basanda orada bir dənə zınqrov işarəsi var. Onda tıklayırsınız. Hər dəfə mən nəsə təzə paylaşım edəndə bildirişlər gəlir. Yenə də deyirəm, məni sevərək kənardan izləyənlər, bir zəhmət məni rəsmi olaraq izləyin. Yox, sevməyərək izləyənlər
məni atsın bloka. Yəni hər heç bir insan heç bir insanı sevmək məcburiyyətində deyil. Amma sevməyib kimisi izləmək, negativini tökmək və o negativə cavab olaraq can yerinə zəhrimar eşitmək özü beyinlə artıq yola getməməkdir. Var bir dəfəlik belə, bir də var. Mən sizi sevərək izləyirəm, amma belədir, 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 belədir. Siz durun küçədə, deyin ki, mən ay insanlar, mən sizi sevirəm, amma siz busuz, busuz, busuz görürsünüz, can deyəcəklər, zəhrimar deyəcəklər. Yəni özünüzə hörmət edin, ağzınıza gələni yazmayın. Sevmirsiniz, izləməyin. Xarici görünüşüm xoşunuza gəlmir, tək ki siz gözəl olun. Əminəm ki, o xarici görünüşüm xoşuna gəlməyənlər, siz belə xoşbəxtsiz, burası belə, orası belə, 100% əminliklə deyirəm ki, özünüzün xarici görünüşü pis gündədir, öz güvəniniz azdır, aşağıda sizi sevənlər yoxdur, bilmirsiniz, nifrətlisiniz, tökəsiniz, ona görə sizi nifrət, yəni ki, bəzən də deyirlər ki, səhifə işlədirsiniz, kanal işlədirsiniz, sizə açıq olmalısınız, bəli. Siz də əgər kiməsə səhifə kanal işlədənə kiməsə nəsə yazırsınızsa, yazdığınız canın əvəzində zəhrimar yazdığınız neqativin əvəzində zəhrimar eşitməyə can yox. Zəhrimar eşitməyə açıq olmalısınız. Can deyənə can deyirəm. Zəhrimar tökəni, mədəni və yaxud qeyri-mədəni 5 artıq zəhrimar deyib iti qovan kimi kanalımdan qovuram. Çünki burası mənim küllüyümdür. Kurallar çöplüyümdür. Burası mənim çöplüyümdür. Kuralları mən qoyuram. Xoşunuza gəlmir, xoş getdiniz. Mən, çünki bilirsiniz nəyə, bir neqativi göz yumaq olaraq işi hürüb-hürüb keçirəcək. Neqativlər belə arbala, şey kimi, neqativlər o saat neqativ axtar ki, mən orada başlayayım, yığışım. Gedin neqativ isə sizi neqativ mühitdə böyüdən, sizi adam yerinə saymayan, sizi sözünüzü keçirməyən ailənizə, cəmiyyətə tökün. Mənə deyil. Çünki siz özünüzü hörmət etmirsiniz, mən sizi 5 gün qabaqdan hörmət etmirəm. Kakoy privet, takoy atvet. Yəni ki, bu, istər... Necə deyim, mədəni surətdə, istər qeyri-mədəni surətdə negativinizi tökürsünüzsə, can yerinə istər mədəni, istər qeyri-mədəni surətdə zəhrimar eşidib göndərirəm. Amma məni sevənlər bir zəhmət mənimlə rəsmi follow eləsinlər, məni motivləşdirsinlər, sevə-sevə az olsun, amma keyfiyyətli olsun. Sevməyənlər öz ağlımıza, yəni ki, bir insan, əslində o məni sevməyib, izləyənlər məni sevir, başmağımı giyinib yeriyə bilməyən insanlardır, mənim həyat tərzimi sürə bilməyən insanlardır, mənim real həyatdakı bəxtəvərliyim onlara qismət. Amin. Başqa düşdü. Onsuz da bədbəxt insanlardır da. İnsan özü-özü ilə harmoniyalı da hər şeyə rəğmən xoşbəxt olur. Qalan hamınızı sevir. Məni sevənləri sevirəm, bağırıma bacıram, canımısız sevməyənlərə, mənə hirsini, negativini tökənlər, siz mənə nə... Bir sözlə, sevənlərə də sevməyənlər, siz mənə nə arzulayırsınızsa, nə cür frekanslar istəyir, negativ istəyir, pozitiv frekanslar göndərirsinizsə, 5 artıqına, 77 artıqına sizə göndərir. Pozitivə pozitiv, negativə negativ, sizləri də sevirəm, məni sevənlər, gələn görüşlərdə xoşça qalın.